18-ci əsr Ağsu şəhərinin qalıqlarını tədqiq edən arkeologlar yeni tarixi abidələr aşkar ediblər. Bunlardan biri məscid ərazisidir. Məscidin 56 sütunu vardır. Bu sütunların altı xüsusi şəkildə yonulmuş sütunaltı daşlardandır. Sütunlar ağaçdan olub. Binanın üstü nov şəkilli saxsı qramitlərlə örtülüb. Məscid binasının divarı, binov rəisəsi çaydaşıyla hörülüb. Divarın yuxarı hissələri çiğ kərpiçlə hörülüb. Məscidin ərazisindən 50-yə yaxın saxsı və şüşə qab tapılıb. Arxeologların öncə bu ibadət ocağı şəhərin ən böyük məscidi olub. Ümumiyyətlə, tarixi şəhərin ərazisindən indiyəcən 5000 kvadrat metr yaşayış sahəsi üzə çıxarılıb. Tədqiqatlar başa çatan sahədə konservasiya işləri aparılaraq üzəri örtülür. 3000 kvadrat sahənin üstün metal konstruksiya və onun üstün yüngül alman texnologiyasından şüşələrlə örtülməklə üstün bağlamaqla məşğul olur. İnşallah bu ilin payızında, sentyabr əvvəlində bu layihəmiz başa çatacaq. Layihəni həyata keçirən Miras İctimai Birliyinin nümayəndəsi, tarix elmləri namizədi Fariz Xəlillinin sözlərinə görə, burada aparılan tədqiqat, bərpa və ərazinin qorunması işləri Qafqazda yeganədir. Görülən işlər tariximizin qorunub öyrənilməsi ilə yanaşı, Respublikaya turist cəlb olunmasında da xüsusi önəm kəsb edəcək. Kompleksi yaratmaqda məqsədimiz turistlərin bura axın etməsi, yəni bu abidəni yerindəcə görməsidir. Və bu turizm ilinə inanırıq ki, çox gözəl töhfədir. Ağsu Arxeoloji Ekspedisiyası kütləvi informasiya vasitələri nümayəndələri üçün keçirdiyi briefingdə mədəniyyətin təbliğində fərqləndiyinə görə Lider Telekanalını Miras İctimai Birliyinin dostu elan edib və əməkdaşımız İlkin Zərbalıyevə fəxri diplom təqdim olunub. Günel Hüseynova, İlkin Zərbalıyev, Aqil Əsədov, Lider TV, Ağsu.